Sağ olun, əziz tamaşaçılar, verilişimizin növbəti sayında xoş gördük sizləri. Biz Azərbaycan ədəbiyyatının, yəni klassik ədəbiyyatının tarixinə fikir verəndə belə bir maraqlı bir hallarla rastlaşırıq ki, divan ədəbiyyatının bir qisim nümunələri sanki məhz oxumaq üçün yaranıb, yəni mütaliə üçün yaranıb və yavaş-yavaş onun fəlsəfəsini, məzmununu, dərinliyini hiss eləyə-eləyə, dərk eləyə-eləyə daha doğrusu. Onun bütün insan oxucu öz ruhuna çəkir. Bir qisim sənətkarlar, yazarlar var ki, onların yaradıcılığı əksinə, elə bil ki, dinləmək üçün yaradılıb. Yəni ki, hardasa belə adlandırmaq olar, hal şeirləridirmi, əhval şeirləridirmi. Yəni, insanın əqlindən daha çox ruhuna təsir eləyən şeirlərdir. Məsəl üçün, biz ilkin poeziyamızda 14-15-ci əsrlərdə, məsəl üçün, Nəsimi də bunu çox görürük, Şah İsmail Xətai də bu cür şeirlər var. Bizim əvəzsiz ustadımız, Allah rəhmət eləsin, Hacı Ələmdar Mahir həmişə bu şeyi qeyd eləyərdi. Şeir var oxumaq üçün, şeir var qulaq asmaq üçün. Və o həmişə deyirdi ki, bir çox şeirlər var ki, dinləyəndə adama çox güclü təsir bıraxır. Amma sonra həmin şeiri yazı variantında oxuyanda haradasa bir balaca başqa cür qarşılayırsan artıq. Düzdür, fəlsəfəsi, məzmunu filan öz yerində. Amma görürsən ki, dinləyəndə aldığın effekti, mütaliə eləyəndə, özün şəxsən mütaliə eləyəndə sanki ala bilmirsən. Və bu cür şairlərdən, hal şairlərindən, mənə gəlir ki, Azərbaycan ədəbiyyatında xüsusi yeri olan şairlərimizdən biri də Seyid Əbülqasım Nəbatidir ki, biz bugün istəyirik onun yaradıcılığını bacardığımız qədər, yəni verilişimizin vaxtı imkan verdiyi qədər araşdıraq. Çünki doğrudan da 19-cu əsr ədəbiyyatında şəxsən mənə elə gəlir ki, ümumdan, yəni ümumi ədəbi mühitdən sanki kənarda olan, yəni öz spesifikası ilə, öz ab-ı havası ilə, atmosferası ilə seçilən, çoxlarından seçilən və öz yeri olan bir şairlərdəndir. Və məhz buna görə də əbəs deyil ki, həm 19-cu əsrdə, həm də 20-ci əsrdə Əbülqasım Nəbati yaradıcılığı xalq arasında, oxucular arasında həddən artıq populyar olub, çox yayılıb, hətta qonşu xalqların dillərində də onun əsərləri çap olunub, çıxıb və bunun səbəbi də yəqin ki, onun şeirlərindəki həmin o şirinlik, o dad, o ruha təsir eləyən gözəlliklərdir ki, hətta bəzi məqamda şəxsən mən öz payıma götürürəm, mənim özümə də təəccüblü gəlir ki, yəni beytin ümumi məzmununa baxırsan, görürsən ki, yəni bir fövqəladə bir şey deyilməyib burada. Amma mətləbi, Nəbati elə bir halla, elə bir sözlə, elə bir ifadə vasitələrinə sənə çatdırır ki, sənin ruhuva təkrar-təkrar öz təsirini buraxmaqda davam edir. Mən gəlir ki, burada təsəvvüfdən, irfandan gəlmə, həmin o əhval məsələlər də var, hal məsələlər də var. Nəbatinin seçdiyi bəhirlər də həmişə ruha toxunan bəhirlər olur, oynaq bəhirlər olur və bir dənə də detallı qeyd edeyim həyatına keçməmişdən əvvəl Nəbati bizim klassik əruz vəzində ədəbiyyatımızda, yəni şərq ədəbiyyatı, Azərbaycan ədəbiyyatında musiqiyə yaxınlığı ilə seçilən sənətkarlarımızdan biridir. Yəni onun qəzəllərinin sadəcə muğam üstündə ifasından əlavə, onun şeirlərində də muğamların şöbələri çox təkrar-təkrar adı çəkilir və hətta Nəbatinin konkret nəğmələrə sözlər yazdığı da bildirilir və hətta Nəbatinin bəzi şeirləri var ki, cünglərdə, kitablarda, onun başlıqlarında muğam şöbələrinin adı kimi qeyd olunur və bu baxımdan onun yaradıcılığı biraz da çox şaxəli, biraz da zəngin görünür. Çünki poeziyanın içində musiqi olmasa, poeziya xeyli itirir ondan. 20-ci əsrdə bizim ədəbiyyatşünaslıq həddindən artıq sürətlə inkişaf edib, amma buna baxmayaraq Azərbaycan sənətkarları haqqında Firqun və Köçərinin dediyi fikir, onun verdiyi qiymət, dəyər 20-ci əsrdə də qətiyyən öz əhəmiyyətini itirmir. Firqun və Köçərli yazır ki, Nəbati Azərbaycan türklərinin Xacə Hafizi, Şəms Təbrizisi və bir çox məqamlarda Rumi mənziləsindədir. Doğrudan da demək, Nəbatini klassik ədəbiyyata, bu sənətkarlara bağlayan xüsusiyyətlərin əsas əlaməti o sufiliklə, irfanla, mənəvi dünya ilə bağlılığı idi. O ki, sual verirsiniz ki, Nəbati nə vaxt doğulub, nə vaxt ölüb. Bu barədə tədqiqatçılar arasında geniş yayılmış mülahizə bundan ibarətdir ki, Nəbati 1812-ci ildə doğulub, 1873-cü ildə dünyasını dəyişib. Cənubi Azərbaycanda Qaradağ mahallının Üçtibin kəndində doğulub, uşaqlığı Üçtibin kəndində,
yaxın kəndlərdə keçib, sonra oradan ruhani ailəsində doğulub. Və onun atası dərvişliyə edib, qələndərlik edib. Nəbati də uşaq yaşlarından atasına qoşulub, qonşu kəndlərdə, Üçtibinin özündə dərvişliklə məşğul olub. Sonra əhərə gedib, orada riyazətlə məşğul olub. Nəhayət müxtəlif yerləri gəzəndən sonra, müxtəlif yerlər deyəndə məsələn Qarabağı, Hindarxı, Ağdamı, Muğanda Salyanı, Lənkaranı, Xorasanı, Təbrizi, Tehranı gəzəndən sonra yenidən Üçtibinə qayıdıb və orada da dünyasını dəyişib. Nəbati tayfasındandır. Bu tayfalar yaxın şərqdə geniş yayılmış bir tayfadır. Türklərin arasında onlara Xançobanilər deyirlər. Xançoban həm də yer adıdır, böyük bir şəhərdir və çox güman ki, Xançobanı deyəndə necə ki, Nizami Gəncəvi, Füzuli Bağdadı demirlər. O formada Nəbati Xançoban deyəndə həmin şəhər nəzərdə tutulub, amma o şəhər yerdə, toponimdə birbaşa etnonimlə bağlıdır. Yəni bu Xançobanlar tayfaları çoxdular. Şamaxıdan başlamış, Qaracadağda təxminən 10-15 yerdə Xançobanlar deyilən tayfalar var və bu Nəbati də həmin tayfalardan birinin yetirməsidir. Ümumiyyətlə, Nəbatinin dünya görüşünə gəldikdə o laf uşaqlıq vaxtından ki, sufiliklə, ruhani aləmlə, yeri gəldikcə riyazətlə məşğul olub və sufilikdə də bütün dinlər, bütün təriqətlər həmişə bir yerdə, vahid formada qəbul edir. Pərdələr aradan qalxırdı, belə deyək. Məsələn, sufi üçün qətiyyən fərqi yoxdur ki, onun həyatda gördüyü gözəl müsəlmandır, yoxsa başqa bir millətin, dinin nümayəndəsidir. Demək, Nəbatinin yaradıcılığındakı o dünyəvi gözəl söhbətindən danışanda, o heç vaxtı konkret olaraq bəzən olur. Məsələn, fərz elə bir Təbriz ifadəsini işlədir. Təbriz gözəli şəhərlərin adını çəkir. Adlarını çəkir. Amma məsələ bundadır ki, deyək ki, Təbriz gözəli ifadəsindən Tərsa gözəli ifadəsi Nəbatinin əsərlərində daha çoxdur. Bu da o dediyim məsələ ilə birbaşa bağlıdır ki, onlar insanı qiymətləndirəndə, sufilər insanı qiymətləndirəndə heç vaxtı onun milliyyətinə, demək, nəyəsə inanmağına ya inanmamağına o qədər fikir vermirdilər. Nəbati də, sufi də olub, ələllahi olmaq barədə Neymətullahi ilə bağlı fikirlər söyləyib. O ki, onun doğum, ölüm tarixi haqqındakı mübahisələr ortalığa gəlir. O mübahisələr nədən ibarətdir? Nəbatinin yaradıcılığı nə qədər çətindirsə, həyatı, tərcümə halını bilmək ondan da çətindir. Ona görə çətindir ki, başqa Salman Mümtaz əbəs yerə demir ki, Nəsimidən danışmaq çox asandır, nəinki Nəbatidən danışmaq. Ona görə Nəsimidən danışmaq asandır ki, Nəsimi haqqında 300 il, 400 ildir tədqiqatçılar, araşdırıcılar, müəyyən fikirlər söyləyirlər. Nəsiminin dünya görüşü haqqında, hürufilik haqqında müxtəlif məlumatlar verirlər. Amma Nəbatinin dünya görüşü haqqında, dünya baxışı haqqında konkret məlumat verən yoxdur. Nəbatinin öz əsərlərinə istinad eləyəndə isə o bir tərəfdən deyir, nə biləm, Zərdüştəm, o biri tərəfdən deyir, Kəlamullahım, o biri tərəfdən deyir, Müsəlmanam, o biri tərəfdən deyir, Tatam, Türkəm, amma bütövlükdə özü açıq yazır ki, bəçəyi Türkəm, yəni Türk oğluyam.
kənar yoxdur, yox. Ay, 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 ay. Məsələ budur ki, demək, rəhmətli Həmid Məmmədzadə mənə bir dəfə dedi ki, Nəvatinin qəbri hal-hazırda Üçdibində kənd qəbristanlığında qorunub, saxlanılır, ora müqəddəs bir yer kimi baxırlar. Orada Nəvatinin doğum və ölüm tarixləri qeyd olunub. Nəvati elə bir dövrdə yaşayıb ki, biz 19-cu əsrdən danışanda bunu təkrar-təkrar qeyd eləmişik ki, həmin dövrdə bizim klassik ədəbiyyatın xalq ruhuna yaxınlaşdığı bir dövr idi. Doğrudan da həmin dövrdə həm təsəvvüf ideyaları, həm ümumiyyətlə irfan, fəlsəfə klassik janrlarda, klassik üslublarda təqdim olunmaqla bərabər həm də paralel xalq şeiri üslubunda təqdim olunurdu. Biz Vaqifin, Vidadinin və Zakirin başqa sənətkarlarımızda bunu görürük. Onlar öz fəlsəfi düşüncələrini bu cür verirdilər. Həm klassik üslubda, həm xalq şeiri üslubunda. Nəbati amma Vaqif müəllim çox maraqlıdır ki, fəlsəfi ideyalarla bərabər həm də təsəvvüf ideyalarını, həm klassik ədəbiyyat üslubunda, əruz vəzində, həm də heca vəzində, qoşmalarda, gəraylılarda və çox gözəl, şirin, təmiz danışıq dilində verməyə çalışıb. 19-cu əsr şairləri içərisində Nəbati qədər demək çox maraqlı, orijinal, yaradıcılığındakı ziddiyyətlərə baxmayaraq, dünya görüşündəki ziddiyyətlərə baxmayaraq çox maraqlı bir şairdir. Mən hətta 19-cu əsr poeziyasında ümumi o pleyadanı nəzərdən keçirəndə onu ancaq, məsələn, o poetik qüdrəti etibarilə Seyid Əzimlə müqayisə eləmək olar. O həm Füzulidən gələn, bizim klassik poeziyadan gələn ənənələri 19-cu əsrdə davam elətdirir. Həm də ümumiyyətlə o Vaqif şeiri, Zakir şeiri Nəbatidə özdə çox maraqlıdır ki, hər ikisində müvəffəqiyyət qazanır, hər ikisində uğur qazanır. İndi klassik ənənədən söhbət düşəndə zaman müəllim qeyd elədi, Nəbatinin bəhrələndiyi, sonra heyran olduğu mənbələr var, şairlər var, Xacə Hafiz, Şəmsəddin Hafiz, Şirazi,
Nəvayinin adını çəkir bir neçə yerdə çox böyük sevgi. Nəvayinin sonra təriqət başçısı Seyid Nimetullah Vəli. Ondan sonra Nizamini böyük şair hesab edir. Tez-tez əsərlərində onun obrazların adlarını çəkir. Yaxud Füzulini götürək. Və o Hafizin deməli farsça olan şeirlərinə də nəzirələr yazır. Hafizin, sonra Füzulini həmçinin. Demək Füzulinin bir öylə sərməzdəm ki, idrak etməzəm dünya nədir. Mən kiməm, sağı olan kimdir, meysəhba nədir. Nəbati də ona deməli nəzirə yazdım. Amma bu nəzirə eyni ruha, eyni da demək ovqata köklənməyir. Bəli, tamam fərqli bir tamam şey. Fərqlidir. Öylə məstəm bilməzəm kim mey nədir, mina nədir, gül nədir, bülbül nədir, sümbül nədir, səhra nədir. Ot tutub canım sərasər yandı, amma bilmədim dil nədir, dilbər nədir, başımda bu sevda nədir. Çox gözəldir, çox. Bilmədim ömrümdə heç bir küfr-i iman hansıdır. Əhmədi, Mahmudi kimdir, Musa-i İsa nədir. Türrəhatı qoy kənara, rəqsə gəl divanə var. Gəl xərabat üstə gör bu şuriş-i qovğa nədir. Dürdü safi gözləmək vəqti deyil, saqı aman. Şişə ver, peymanə ver, sağər nədir, səhva nədir. Yetdi ömrün axırə, sən bir nəbati bilmədin. Kimdir bu gözdən baxan, ya dildə bu güya nədir? Deməli, onun indi sufi dünya görüşü baxışlarından Sayman müəllim söhbət eləyəcək. Amma onun elə qəzəlləri var ki, dilinin saflığı, təmizliyi, orada işlətdiyi təşbihlər, metaforalar sistemi, adamı valeh edir. Bəli, çox böyük peşəkarlıq nümunəsi. Çox böyük peşəkarlıqla. 19-cu əsrdə bilirsiniz ki, çoxlu qəzəlxanlar var idi, ustadlar var idi. Amma Nəbatinin qəzəlləri bu mənada parlaq nümunələr. Tək qəzəlləri yox, həm də qoşmaları. Siz bir fikri qeyd elədiniz. Nəbati Hicada da bir çox yazılar var. Bəli, bəli. Hicada da indi o ayrıca söhbət eləyəcək. Amma onu musiqi ilə bağlıdır. Bizim xanəndələrin deməli, Nəbati qəzəllərinin müraciəti əbədi olub. Rəhmətli Hacı Baba Hüseynov, Alim Qasımova, başqa müğənnilər həmişə Nəbatidən oxuyublar. Onun Azərbaycan türk dilində yazdığı bir tərcibəndi var. Və bu tərcibənd Füzulinin saqınaməsi ilə ruhca yaxındır. Eyni ilə orada da musiqi alətlərinə müraciət eləyir. 12 bölümdən ibarətdir. Biz nümunələr göstərəcəyik. Musiqi alətinə və orada deməli bu tərcibənddə onun sufilik, təsəvvüf anlayışları çox geniş şəkildə izah olunur. 12 bölümdən ibarətdir. Bir bölümdə Allaha müraciət eləyir. Başqa bir bölümdə yəni Nuri Həq aşıqı olduğunu göstərir. Allaha yaxınlığını göstərir. Və ən axırda da Allaha qovuşmağını təsvir eləyir. Yəni bu tərcibən Azərbaycan ədəbiyyatında yenidir. Ondan sonra onun müraciət elədiyi janrlar, qəzəl, qəsidə, sonra Azərbaycan, Fars, Mülənmələri var, bəli. Mülənmələri var. Bəhri təvili var bir dənə. Qoşmanın bir növü var, çarparlar. Sonra Azərbaycan poeziyasında ilk dəfə Nəbati bəhri təvili var. O bəhri təvilin özünün tarixçəsi ilə mən bir ara məşğul oldum, amma tapa bilmədim kökünü ki, bu haradan gəlir. Təbii ki, daha çox Qurana bağlı bir şeydir, yəni o nəsirlərdə qarışmağı. Bizdə birinci, bizim əlimizdə olan materialların içində biri birinci Nəbatinin bəhri təvilidir və çox gözəl bəhri təvildir. Mən bayaq çarpa qeyd elədik. Biz təzə yaradıcılığa başlayanda həmişə qurdalayırdıq o şeirləri ki, bu əruzdadır, yoxsa hecadadır. Sonra məlum oldu ki, əruzdadır. Failün, fəul, failün, fəul. Get dolan ginan, xamı sən hənuz pürtdə olmağa, çox səfər gerək, mürğü qaf ilə həmzəban olub, dövrə qalxmağa, bağlı pər gerək. Və özü də çox qəribə bir bəhərdir, o təfiləsi var. Elə bil ki, insanın nəfəsini arama salır. Yəni, qəribə bir ritm var onun içində, o failün, fəul, fəul, o təfilədə. Amma bilməyən adam təbii ki, onu heca kimi oxuyacaq. Çünki mahiyyət etibarilə düzülüşcə heca yaxındır. Bayaq zaman müəllim qeyd elədi ki, Sayman, Nəbatinin şeirlərində o ziddiyyətli fikirlər ki var, yəni həm
ateşperest olduğunu bildirir, həm Hristiyanlığı meylini bildirir, həm müsəlmancılığa, həm filana filana. Bunlar təbii ki, bunun hər birini, mən elə gəl indi təsəvvüf məsələlərindən daha yaxından məşğul olan insan kimi sən bilərsən, onun bir beyti var. Nə Əli, nə Əhmədəm mən, hələ məstim, məstim, məstim. Yəni, Nəbatinin bütün şeirləri sanki fiziki mənada yox, ruhani mənada məst olan bir insanın şeirlərinə bənziyir. Yenə də bizim Hacı Ələmdarın sözünü qayıtmaq istəyirəm. O, həmişə Nəbatidən danışanda deyilir ki, elə bil ki, bu insan təbi bir var ki, bulaq kimi damcı-damcı sızar, onu cilalıyar, qaydasına salar. Nəbatinin təbi o qədər belə fəvvarə bulub, o qədər belə haldan gəlib ki, sanki eyni rədifdə bir qəzəl yazmaqla da, bir qəsidə yazmaqla da kifayətlənməyib. Hətta eyni rədiflərdə, məsəl üçün, onun xeyli sayda əsərləri var ki, eyni rədifi müxtəlif qafiyələrlə işlənir. Elə bir ki, sinəsi doludur, söz qutarmır, o hal söz gətirir, gözəl sözlər gətirir və Nəbati də onu yazır. Və qəzəllərinin də çoxsuna fikir versək. 5 beytlik, 7 beytlik qəzəllərindən daha çox 9, 10, 15, 18, 20 beyt. Onlar qəzəl deyil mənim fikrimizə. 20 beyt qəzəl olmaz. O siz deyirsə ilhamı aşıb daşır, o cür o şeirləri deyirmiş. Amma çox güman ki, onlar hamısı qəsidədir. Özü də birbaşa sufili ilə bağlıdır, bəli, bəli. Allaha eşq ilə bağlıdır. Hal şeirləridir. Bəli. Orada dəryanın xüsusi tərfi var. Deyək ki, dağa müraciətin özünün forması var. Bunlar da əslində dindən gələn, suflikdən gələn, o dağ söhbəti və fərz eləyə Tur dağını indi bayaq səhv eləmirəmsə. İndi gələcək yanlışın inşallah o məsələlə. Dərya özü o sufiliyin əlamətlərdən biridir. Nə mənada əlamətdir? İndi bizə qulaq asırlar, bəlkə deyərlər ki, görəsən bunun nə əlaməti var. Bu, müsəlmanlar içərisində geniş yayılıb, İndoneziya müsəlmanları bu dəqiqədə demək ki, dəniz yolunu Allaha aparan bir yol kimi qiymətləndirirlər və onların nəzərində qayıq müqəddəs bir əşyadır, müqəddəs bir varlıqdır. Ona görə ki, onlar Allah dedikləri yerə, məkana həmin qayıqla keçib gedirlər. Bu mənada Nəbatinin o şeirlərindəki müxtəlif varlıqların, müxtəlif deyək ki, əşyaların adları çəkilir. Onların təbii ki, belə həyati mənası var. Oh, my God.
Çöl olmuş da mənim başıma çox iş gəldi. Çatmamış yaya xəbər gətdilər ki, qış gəldi. Nəbati təbiətə bağlı bir şair idi və elə işi peşəsi də çobanlıq idi həqiqətən də. Yəni o dağlara bağlı idi və bayaq ustadımız demişkən, onun dəfn elədiyi yer də adı qəbristanlıq deyil. Nəbatinin xüsusi bir yeri var imiş, gedib orada oturub şeirlərinin bir çoxunda orada yazmışdı. Rəhmətə gedəndən sonra da onu deyilə həmən yerdə dəfn edilir. Bəli, çox maraqlı bir fakt. Nəbati təbiətə çox bağlı. Ümumiyyətlə, Qaradağ və Azərbaycan ariflərinin özünün bir xüsusi dünya görüşləri var. Nəbatinin də başqa sufilərlə, şairlərlə fərqləndirən də ancaq Qaradağda yayılan o ideolojiyadır, mən deyərdim. Bəli. Məsələn. Yəni, məkanın spesifik ideolojiyası. Məsələn, bu haldan hala düşmək. Bir mənalı onun təbiət qira, yəni təbiət mərkəz, təbiət mehvər olduğudur, nümunəsidir. İkincisi, orada bir adətən nə var? Hilul və tənasuxa çox inanılır. Tənasuxa inanırlar deməli, qərib öyrək. Yəni, hətta o özünü Kəlimullah və Musaya oxşadır bir çox hallarda, bilirsiniz? Məsələn, o Mevlana da var Musa ilə Şəbanın, Musa ilə Sobanın diyaloğu. Bu bir yerdə deyil ki, detallı tamaşaçılarımız üçün qeyd edilir ki, tənasuh biz adını çəkdik. Tənasuh o həmin əqidədir ki, insanın öləndən sonra ruhu yenidən bu dünyaya qayıdıb başqa bir cismdə yenidən təzahür edir. Və necə bu dünyada yaşayırsan, nə qədər yuxarı keyfiyyətlərə malik olsan, gələn dəfə daha keyfiyyətli bir cismdə hülul edəcəksən. Bəli, tənasuh ideyası budur. Bəli, ona görə də Nəbati özündə Məcnunun ruhunu, məsələn, fikirləşirdi ki, hülul edib. Özünün Məcnun hesabı. Maraqlı yanaşma. Deyirdi ki, əlbəttə ki, deyirlər Məcnun deyirlər adıma, adım Nəbati deyil. Daim işimdir, kam alıram mən Nəbatidən. Həllüsünün mənasını. Amma Sədrul Məmalik Ərdəbili adında bir insan Nəbatiyə bu Nəbati adını verir. Təxəllüsünü verir. Onun da səbəbi budur ki, Nəbati çox vird və zikr deyən olub. Bəli, şeirləri zikirdir başlamayan olub. Nəbati sözünün mənası vird və zikr deməkdir. Ona görə də, bəli, ona görə də bunu Nəbati təxəllüsüdür. Deyir ki, yoxsa sizin dediyiniz sözünü Nəbatin özü cavab verir ustad. Məsələn, deyir ki, bilmərəm səc nədir, anlamaram qafiyəni, mən qaradağlıyam, ver mənə xurma, xurma. Möhtərəm oğlu deyirlər mənə, adım Məcnun, bir adım Xançobanı, bir bığı burma, burma. Yəni, və maraqlıdır ki, Xançoban obrazını Nəbati ədəbiyyata daxil edir, mən belə deyərdim.
bir təsnifi də var. Gedin deyin xan sobana, gəlməsin bu ilmana. O Nəbatinin şiiri deyil ki, o xalq düzəltdiyi bir bayatıdır, o bir əfsanədir. O siz deyirsiniz ki, elə bir Nəbati çoban olub, Nəbati çoban olmayıb, qardaş. O kim yazıbsa, səhv yazıb. Nəbati bir ruhani olub. Ruhani heç vaxt gedib çoban olmazdı, çobanlı malqara otarmazdı. Bu mümkün olan iş deyil. Qaldı ki, o nəbat məsələsini siz izah edirsiniz. Nəbat məsələsini demək, sufilik baxımından aydınlaşdırsınız, düzgündür. Cəmadat var, nəbadat var, heyvanat var, insanat var. Bunlar sufilikdə o müəyyən canlıların müəyyən təbəqələrə bölünməsidir. Bax, bu sufilik baxımından o izah olunsa, nəbatat kimi götürülsə və qeyd olunsa düzgün olar. Yoxsa nə bilim şirin kimi, qənd kimi, qadın kimi belə götürüləndə onda o alınmır. Kimsə izah eləyibsə onu ya dərindən hətta sevgili adı ilə də izah eləyiblər, yox, nabat. O, ona görə izah eləyiblər ki, məsələn o izah eləyənlər belə bir də part yatırır ki, güya Seyid Həmzə Nicarı ki olmuyor. Seyid Həmzə Nicarı da bir Nicar adlı qızı sevib və onun adını özünə təxəllüs göstərir. Nəbatinin bir şeiri var, deyir, xahi keşəvi tuniz Musa, yekçənd vokon şəbaniyəm mən. Deyirsən də Musa olmaq istəyirsənsə, bir neçə müddət sən də mənim kimi çobanlıq eləginən. Burada söhbət siz nədən gedir? Bunun yaşadığı mühitdə... Bu üzr istəyirəm bir dəqiqə. Fiziki bu irfani çobanlıqdır. Bu fiziki çobanlıq deyil, qoyan otarmaq deyil, naxıra getmək deyil. Bu irfani çobanlıqdır. Yəni irfanı öyrən. Bu mənada. İrfan çox geniş anlayışdır. Yani, ən aşağı təbəqədən başlayıb yuxarı gedginən. Və bir mənalı olaraq orada ümumiyyətlə insanların dolanışı, insanların işi budur ustad. Yəni biz söhbət ondan gedir ki, cismani eşqdən bir mənalı olaraq ruhani eşqə hərəkət edirlər. Nəbati də elə anadan doğulandan arif olmayıb ki, hər halda bu yavaş-yavaş hərəkət edib arif və gəlib bəli. Özü də məsələn Şahi Mahanın altı müridlərinin biri olur, sonra özü gəlir orada mürşidə çevrilir. Məsələn, bir şeiri var, deyir, deyir ki, hərçi həstiyim, dil be yadı toyim, gerçi gebriyim, ya musəlmanim, çənd porsi tu əz təriqət ima, kuçi ibdal şahim ahanim. Cavab verir. Deyir ki, harada olsaq, nə olsaq da, ürəyimiz sənin yadınladır. Gebrdə olsaq, yəni xristiyan da olsaq və yaxud ümumiyyətlə nə dində olur olsaq, müsəlman da olur olsaq, sənin yadından bu işi biz görürük. Bəli. İndi mən qayıdacam lillahul həmd ki, mən küfrdə tapdım iman söhbətinə. Özü deyir, niyə mənim təriqətimi sən axtarırsan? Biz axı axtarırıq, məsələn, orada deyir ki, işim peşəm oldu yandırmaq, əcəb atəşpərəst oldu. Bu təbiətdən, biz ümumiyyətlə Azərbaycanda belə bir adətən var, bizim özümüz də onu təcrübə etmişik bəlkə də, Cənubi Azərbaycanda. Biz təbiətə çatan kimi od yandırırdıq. Yəni, od yandırmamış biz dağıdan ayrılmırdıq. Sanki təbiətlə insanı bir növ əlaqələndirən bir vasitədir od yandırmaq. Azərbaycan insanına söhbət gedir. Hələ-hələ sən Nəbati kimi Qaradağda Arazbari mahalının Üçdibin kəndində doğulasın. Mən o təbiətlə çox gözəl aşinayam. Orada ümumiyyətlə çobanlıq elə peşədir. Amma təbii ki, bu çobanlıq siz demişkən, Nəbatinin yaradıcılığında cismani çobanlıqdan ayrılır, Mevlananın yaratdığı çobanla Musanın rəmzi mənasına qədər gəlir çatır. Mən niyə deyirəm bunu Mevlana? Nəbati bir neçə şairin təbii ki təsiri altında. Bayaq siz də söylədiniz, Üstad Vaqif müəllim də söylədi. Burada Hafiz var, Şəms Təbrizi var, Füzuli var və Xəyyam da var. Bəli, bəli. Orada ki siz müşahidə edirsiniz, Nəbati təriqətləri buraxır, meyxanədən danışır, dünyanın heç bilmir hardan gəlib, hara gedib, nə danışır, Xəyyamı görürsünüz. Bəli. Orada ki görürsünüz Nəbati həkim kimi təriqətə, dünyaya, dinə yanaşır, orada Mevlananın rolu. Mevlanadır, bəli. Orada ki görürsünüz aşiqi sərgəçdədir. Məsələn, onun Şəms Təbrizi, ki, Şəms Təbrizi kimi kəramatından söhbət olunur. Orada Şəms Təbrizidir. Şəms Füzulidir. Orada bir çox yerlərdə Nəsimidir, bir çox yerlərdə Hafizdir. Yəni, Nəbati elə bir yazarımız, şairimizdir ki... Hər birinin öz içində. Bütün Azərbaycan şairlərinin... Bütün Azərbaycan şairlərindən, mən deyərdim, bir hissəsini, bir ruhunda və ədəbiyyatında daşıyır. Mən ona görə deyirəm. Amma ayrı-ayrılıqda heç birinə də bənzəmir. Bənzəmir.
Ayrı değil. Onun felsefesinde ümumiyyətlə ümitsizlik yoxdur nəbati məsələ. Nəbati vəhdətə isalət vücuda etiqadı var. Məsələn, Nəbati deyir ki, İbn Ərəbi Füsuhül-Həkəm kitabında Musa ilə Musa'nın diyaloguna çok güzel işaret. Deyir ki Musa'nın Harun hikayesinde. Deyir ki Musa bilirdi ki onlar bizovu ibadet etseler de düz edirlər. Çünkü o da Allah'ın bir yeryüzünde bir neydi? Yarattığıdır. Çünkü bütün mehlukudur. Çünkü bütün varlıklar, bütün mehlukları Allah'ın kölgesidir. Demeli insan her şeyden Mevlana demiş, deyir, aşığı gerzin sər, o gerzan sərəz, ağıbət marabedan sər rəhbərəz. Deyir, sən nəyə aşıq olursan ol, eşkin sonu təbii ki aşıqı şeydadan və aşıqı arifdən söhbət gedir. Bir mənalı olaraq fənafillah və tanrıdır. Gör nə gözəl deyir, deyir, görcək səni mən, ey özü gül, türrəsi sümbül, əl hamıdan üzdüm, ol dəm ki sənin mehri rüxün etdi təcəlla, eşq olduğu veyda. Veyda, çox gözəl bir müstəzad. Bəli, bu onun... Hemen o dediğimiz o vəhdət ki, kəsrətdə mütəkəssir olubun o inanmasının göstəricisi. Deyir ki, mən ümitsizliyə inanmıram. Məsələn, orada Zahidi, bilirsiniz, bir çox yerlərdə Zahidin əleyhinə çıxış edir. Hətta Zahidi Əbdə, ey Kövsər üçün ah çəkən Zahidi Əblə, meyxanaya gəl, gör onu peymanələr içirə. Heç vaxt ümitsizliyə qapanmıyor. Ona görə də bəlkə bütün fəlsəfələri təcrübə edə-edə gedib. Harada bir qapıya, bağlı qapıya rast gələndə bir yol axtarıb ki, cığır axtarıb ki, dayanmasın və yenə hərəkətinə davam etsin. Yenə də bayaq söylədiyimiz kimi, o hilula inanırdı. Tənasuxa inanırdı. O inanırdı ki, ittihada, o vəhdətə inanırdı. Deyir ki, dur şəhri fəna seyrinə get, tərki vücud et. Ey aşıq-ı müştaq, təsir eləməz nara, bəli ayətə əfsun, ta olmasa məkfun. Məkfun desin. Kəfənlənməsə də. Heyrət və sərgəşdəlik onun yaradıcılığında kifayət qədər gözə dəyir. Bir çox şeirlərində təriqətlər, məsləklər arasında... Hatta ziddiyyətlər. Ziddiyyətlər arasında hərəkət edir. Deyir, bu bir şeirində, deyir, pərubali bəstidarəm, heli... Lənge, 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 deli razu xəsti darəm, heli, lənge. Bu, siz, bu xəyyamdır. İnsan bir mənalı olaraq, keçən verişdə də söhbətlədi ki, bu zardır. Həmişə zarıyır. Çünki ayrılıb, o ney kimi neyistandan, qamışlıqdan ayrılıb, istər-istəməz bu kədəri özündə daşıyır. Düzdür, Mevlana deyir ki, həyat elə bir bağdır ki, orada bütün meyvələr var. Kədər meyvəsi var, şadlıq meyvəsi var, heyrət meyvəsi var, sərgəşdəlik var. Kimsə gedir orada ancaq kədər meyvəsini getirir. Amma Arif odur ki, kədəri də o yolda istifadə edə bilsin. Kədəri sevincin kənarında o simetriyanı əslində yarada bilsin. Bu kişi o simetriyanı şeirlərində yarada bilib. Məkfun deyəndə, İlqar müəllim, bu təbii ki, ölümdən söhbət getmir. Bayaq ustadımız da dedi, o məcazi mənada. Əslində bu yaşayaraq, Məkfun olmaqdan söhbət edir. Beşinci məsələ budur ki, Nəbati, Vaqif mənim demişsən, şeylə və musiqiyə böyük hörməti və elmi var idi. Bilirdi. Deyir ki, Nəbati, Soğut-i Davudi eyləyim zahir, Gəh Hüseyni, gəhi zəminxara, Şuru şəhnazdan çəkim ahəng, Naləni eyləyim mən buləndava, Gəh mübərgə, gəhi nişaburi, ləhni idrisi eyləyim inşa. Bu onu göstərir ki... Muğam istələrini sayılır. Bilirmiş, yaxşı bilirmiş.
düşe bir de nazarım mehruh canana kafere meylesem serbi gülü reyhana bu ne sözdür ki ben meşkimi terk eylemsem Məsələdə ki qaldı, o da budur ki, Nəbati bayaq söylədiyimiz kimi zahidlərlə həmişə ziddiyyətdə yaşayır. Konfrontasiya da olub bəli. Bir şeirində deyir ki, zahid əl çək səni tanrı, yeri get, dəng eləmə. Nəbati bilirsiniz, özü müridlər və mürşidləri var idi. Nəbati zahid olmadı həyatında. Yox. Nəbatin həyatında ən çox gözə dəyən kəşf-i şuhuddur. Bəli. Axtarışdan qalmayıb. Bilirsiniz, o Araz çayını bədəni islanmamış keçərmiş.
Deyilənə görə. Deyilənə görə. Yəni kəramat sahibiymiş. Rəvayət. Rəvayətdir. Bu Firidun bəy Köçərli də yazıb. Bəli, Firidun bəy Köçərli də yazıb, bir çox yerlərdə yazıblar. Döktür Məhəmməd Hüseynzadə Siddiq də bunu təsdiqləyib araşdırmasında ki, arazı ya məsələn deyilmişlər ki, arazı arxası üstə uzanaraq arazı kesilmiş və o taya çatanda bədəndə heç bir üzür də yaxşı üzgüç olub. Yəni sözüm budur ki, bu kəramata çatmaq üçün gərək o bayaq saydığımız məsələləri özündə daşıya biləsən. Yəni Mevlananı, Şəmsi, Əyyamı, Hafizi və bütün bu sərgəşdilər ilərlə sən yenə də bütöv qala biləsən. Çünki yolu itirə bilərsən. Əlbəttə. Bayaq deyir ki, İlqar müəllim, Lillahul həmd ki, mən küfrdə tapdım iman. Mən yadıma düşdüyüm Mevlana'da bir hekayə. Müəzzini bəd ahəng adında bir hekayə var orada. Bir nəfər əzan oxuyan var imiş. Səsi çox pis imiş. Ustad, səs yox imiş bunda. Nə qədər buna deyirlər ki, sən oxuma azanı. Bu əl çəkmir. Deyir ki, mən gedəcəm kafiristanda, kafirlərin yanında azanı oxuyacam, hamısını müsəlman edəcəm. Gedir orada, azan oxuyur və sabahısı bir nəfər kafir, bir qutu şirniyyatla, güllə gəlirlər müsəlmanlar tərəfə ki, mən təşəkkürə gəlmişəm, bəs bu da deyir, gördünüz, mən getdim, azan oxudum, hamı müsəlman oldu. Deyirlər, bəs niyə gəlmirsən? Deyir, valla, mənim bir qızım var idi, müsəlman olmaq istəyirdi. Mən nə qədər onu başa salırdım ki, o olmaq lazım deyil, heç nə lazım deyil, başa düşmürdü. Sizin bu azan oxuyanız gəldi, orada azan oxudu. Mən bu başa düşdü ki, bu İslam, yəni... Müsəlman olmaq istəmək. Olmaq lazım deyil. Yəni sözüm budur ki, Nəbati Mevlananı çox gözəl bilirdi. Nəbati Mevlananı həm də təhlil etmə qabiliyyəti var idi. Bəli, bilirsən bir detala toxunaq, biz bayaq musiqi məsələsini qeyd elədik. Bu musiqi sadəcə muğam ifaçısı, muğam adlarını çəkmək, yaxud hansısa bir muğamları, musiqilərə şeir bəstələməkdən irəli gəlmirdi. Yəni, Nəbati şeirinin o bəhr seçimində, sadəcə bəhr seçimində yox, bəhrin, o hətta ola bilərsən oynaq bəhrdə də elə düzəsən ki, sözü ki, bəhrdə çıxmıyor. Amma ritmikliyi olmaya. Doğrudur. Yəni ki, o rəvanlıq, axıcılıq, o ruhayatımlıq ki var, mən deyim ki, bir Nəsimi şeirində o çox güclüdür, bir də Nəbati şeirində ki, hətta bir meditasiya həddinə qədər gəlib çatır şeirin rəvanlığı, ritmi, taktı. Və fikir verək, məsəl üçün, onun ən məşhur şeirlərindən olan o Nədən ol bütü ipəri beş. Bax, bir var onun muğam üstündə oxuyursan, bir var şeir kimi oxuyursan. Heç bunların hamısını qoyaq qıraq. Onun elə öz bəhrində, öz taxtı ilə oxuyanda, öz taxtında, öz ladında bax, nədən ol bütü pəriyvəş, dəxi bir bıyağına gəlməz, məgər ol xərabı evdən, usanıb cəzana gəlməz. Nə qılım, edim nə çarə, o nigari nazəninə, oyanıb, boyanıb cahan sözündən, özü bir əyana gəlməz, döşənib əbiri zülfün, nə xubal yanağın üzrə, niyə bəs o qarğı saçın, uzanıb dəbana gəlməz, güzülən deyil əzizim, bu şəhal bu eşqdir, eşq, ki o bərgi nəxli imən, hər odun yığana gəlməz. Yəni, elə bir ki, o ritm yavaş-yavaş... Acəzdət də bu. Bəli, və deyilənə görə təkiyələrdə bunu ifa eləyərkən, başlanğıcdan sona doğru bunun ritmi taktı biraz sürətlənərmiş. Və axıra yaxın artıq o vəhşi bir ritmlə, o bayaq zaman mənim dedi, yəni o ekstaz halına çatacaq qədər o ritm takt güclənərmiş və bu əslində şeirin özünün içinin musiqisidir ki, insanın halını müəyyən qədər dəyişdirib və belə deyək də, o ağlın işləyən vaxtında bağlı olan müəyyən qapılar ki var, o qapılar insan üçün açılır. Görəsən, mən yayarə belə nalan oldum.
Qələt etdim ki sənə vali heyran oldu ay, ay, ay. O da yaxdı məni biçar Əni pərvanə kimiyə O da yaxdı məni biçar Əni pərvanə kimiyə Acığın gəldi məgər Acığın gəldi məgər Aşıq insanım oldu Kim zahid olup mescide derban oldu yavrum Şeyh selam kimiye boynuma sayıldı zünnur Şeyh selam kimiye boynuma sayıldı zünnur İndi gel gör ki kelisalere rehban Ehtimam dilberi ey tersaya bugün bir secde İndi bildim ki yakin ben de müselman oldum Qoşmaları, gəraylıları, təcnisləri, əgər onun qəzəllərində ərəb-fars sözləri təbii ki işlənir, onların mənasını bəzən biz anlamırdıq. Amma onun qoşmaları elə bil ki, 19-cu əsrdə yox, 20-ci əsrdə yazılıb. Şeyda bülbül fəqan etmə, qəm yemə, bugün sabah gül açılır, yaz olur. Əziz saxla, qənimət bil vücudun, vəfası yox gülün, ömrü az olur. Dəqinən Fərhadə, ey möhnət pişə, şiirindən incimə, çal daşı dişə. Aşıq məşuq arasında həmişə işvə olur, qəmzə olur, naz olur. Naz olur, çox gözəl. Onun məşhur sabah məndən söylə o gülüzarə, bülbül gülüstana gəlsin, gəlməsin. Bu hicran düşkünü illər xəstəsi,
Qapına dərmana gəlsin, gəlməsin. Mən qurbanı olum ənbər tellərin, qonça dodaqların, püstə dillərin, o lalə ruxsarın, mişkin xalların oduna pərvana gəlsin, gəlməsin. Elə bil ki, çox, çox, çox gözəl, belə gözəl qoşmaya nümunə, tipik nümunə. Və sizə deyim ki, sonradan Şəhriyar şeirini formalaşdıran bir çox cizgilər var ki, onlar Nəbatinin qoşmalarında, gəraylarında özünü göstərir. Əziz tamaşaçılar, vaxtımız məhdud olduğuna görə, yəni biz biraz çalışdıq, qısa formada əhatə eləyək Nəbati yaradıcılığını və təbii ki, yenə də təkrar edəm Nəbati elə şairlərdəndir ki, biz təkrar-təkrar onun yaradıcılığının içində qayıtmağa məcburuq, çünki çox şeylər qaldı, onun musiqi nəritindən bağlı məsələləri, onun janr rəngarəngliyi, onun elə müstəzadları özü ayrıca bir mövzudur ki, orada necə gözəldir, təsviri gözəlliklərə nail olunub, Nəbati şeirlərinin ləfzi gözəllikləri ayrıca bir mövzudur və yəqin ki, toxunacaq, bugünsə bacardığımız qədər onun həyatından, fəlsəfəsindən söhbət açdıq, verilişimizin vaxtı isə başa çatır, sağ olun, gecəviz xeyrə qalsın.